Təcavüzkar Ermənistan Kəlbəcərdə qəsdən yağın törətməklə Azərbaycan ərazilərində ekoloji terroru davam etdirir və bölgənin, ümumiyyətlə isə planetimizin ekoloji durumuna qarşı salınmaz zərərlər vurmaqla yeni növ cinayətləri əl atır. Bunu Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə bildirib. Artıq ərazilərimiz boşaldılarkən, hazırda biz bunu müşahidə edirik Kəlbəcərin timsalında, evlərin yandırılması, meşələrin yandırılması bunu bir daha sübuta yetirir. Kəlbəcər ərazisi çox unikal bir ərazi olmuşdur. Burada min illərdən bəri formalaşan palıd, vələs, fıstıq meşələri vardır. Həmçinin Kəlbəcərdə müxtəlif faydalı qazıntı yataqları, o cümlədən söyüdlü adlı qızıl yatağı olmuşdu. Bunlar istismar edilib, dağıdılmış və indi artıq bu ərazilərdən rədd olub gedərkən evlər yandırılır. Halbuki nəzərə almalıyıq ki, həmin evlər heç də erməni evləri olmayıb, onlar da azərbaycanlıların evi olub. Hətta əkilmiş üzüm tənəkləri belə yandırılır, meşələr yandırılır. Bunun nəticəsində ekosistem tam dağılır və atmosferə də külli miqdarda karbon qazı yayılır və əminik ki, bunun da cavabını necə ki, hərb meydanında Ermənistan verdi, bu ekoloji terrorun da cavabını Ermənistan beynəlxalq ictimaiyyət qarşısında, beynəlxalq məhkəmələrdə verəcək.